paxlatın təxminən ünvanladığım məktubların sayı həm 2000 dənə, bəlkə də 2000 dənə, amma sayını heç bilmirəm. Məktubların bir 15 dənəsi əlimdə də var. Amma elə an çoxusu burdadır, amma prezident aparatına bizə heç nə bir köməkli olmamış. Bakı sakini Məcidov Dövlət maddi durumunun ağır olmasından şikayətçidir. Problemləri ilə bağlı Kanal 13-ə danışan gənc heç bir qurumun ona kömək etmədiyini bildirib. Hazırda kirayədə yaşayan Məcidov Dövlət bildirdi ki, işi olmadığına görə artıq evin kirayə haqqını ödəməkdə çətinlik çəkir. Gənc dövlət qurumlarından müraciət edərək ona kömək olunmasını istəyib. Elə göndərik. Bəs cavab gəlirmi ki, məktubunuza reaksiya oldu? Hə, cavab gəlir. Bir dəfə bizi göndərdilər, bu kreditə bağlı yazmışdım. Da deyir ki, gedin adnadır, böyün toplayın, böyün yığın, biznes krediti, biznes haqqında planlar doldurun. Mənə də bunu veriblər ki, bunu oxuyun, bunun içərisində olanları hamısını toplayın, ondan sonra gəlin. Mən hamısını toplamışam, gedmişəm, mənə deyirlər ki, bu gün olacaq, sabah olacaq. Prezidentimiz də çıxış edib ki, fərman imzalayıb ki, xalqda millətə güzəşli kreditlər verilsin. Amma mənə güzəşli heç bir kredit verilmir. Mən kreditin vaxtına tez bağlamışam, heç kim mənə kömək eləmir. Mən prezidentdən xaric edirəm ki, ən azı bizə bir kreditlə bağlı kömək eləsin. Bir evlə bağlı kömək olunmursa, sosial yardımla kömək olunmursa, ən azı olmasa bizə... Sizə sosial yardım niyə olunmur? Səbəb nə göstərirlər sosial yardım? Səbəb göstərmirlər. Səbəb mənə deyirlər ki, getsə 2014-cü ildə mən yazıram, 3 ildə. Səbəb odur ki, geç sabah olacaq, bu gün olacaq, sabah olacaq, bu gün olacaq. Mən də müraciət edirəm ki, müraciətlərimi yazıram ki, cənab prezident, mən Məcidov Dövlət Rəisim oğlu, Azərbaycanlıyam, mən Fransadan, İtaliyadan gəlməmişəm. Mən də Azərbaycanda anadan olmuşam, Azərbaycan vətəndaşıyam. Mənə ən azı sosial yardım köməkliyi olunmursa, mənə kreditlə bağlı köməkliyə edin ki, mən də kredit götürüm, bir özüm üçün ya ev tikim, ya ailəmə nəsə bir problemlərini həll edeyim. 3 aydan sonra mənim qızım dünyaya gələcək, mən bilmirəm nəxil olacaq. Amma prezidentimiz çıxışlarında deyir ki, biz gənclər üçün şərait yaradırıq. Amma mən də Azərbaycan gəncəm, 24 yaşımda mənə heç kim şərait yaradır. Mən də istəyirəm ki, mənim üçün də şərait yaradılsın. Mən istəmirəm ki, qardaş, mən gedim Moskvada yaşayayım, mən gedim Türkiyədə yaşayayım. İstəmirəm ki, haradasa yaşayayım, mən istəmirəm öz dövlətimdə yaşayayım. 4 dənə, 5 dəfə, 5 dənə dövlətdə olmuşam. Dövlətin sənə nə verir, kəbala nə deyək yaşayasın? Sizi kimi cavanlar vallaha hamısı işləyir. 5 dənə dövlətdə olmuşam, gedmişəm, işləmişəm, istəmirəm gəlində qeyim hansısa dövlətdə işləyim. İstəyirəm ki, qardaş, öz dövlətimdə, Azərbaycanımda işləyim. Mən məxsus olan şeylərin heç birini mən əldə edə bilmirəm. 20 gündən, ayın 20-si bayramdır, evə gedirsən, uşaq onu istəyir, evdəkilər onu istəyir, bunu istəyir, heç birini ala bilmirsən, qalırsan, qırıla-qırılasın. Opşunda mənə belə bir sınmasın, yəni sındırırlar da, konkretlə, yəni gedirsən, müraciət edirsən ki, köməkli elə konkretlə sındırırlar. Deyirlər ki, get, yaxşı olacaq, narahat olma. Narahat olmuş 3 ildir mən hər gün evlə, narahat olma sözündən başqa heç nə işitmədim. Deyirlər ki, yaxşı olacaq, yaxşı olacaq. Amma prezidentimiz çıxışlarına deyir ki, biz gənclər üçün şərait yaradırıq. Mən də Azərbaycan gəncəyəm, qardaşım, mən də istəyirəm normal yaşayım. Mən də istəyirəm evimə girəndə uşağım üçün nəsə alayım, evimdəki problemlərimi həll edə bilirəm. Kirayə yaşamalı deyiləm, qardaş, Azərbaycanda mən kirayə yaşamalı deyiləm. Azərbaycanda mənim evim olmalıdır, ən azı evim olmalıdır, amma heç o da yox. Biz evin istəmiyik, sosial yardımını istəmiyik, ən azı bir kredit bağlı köməkli olmuşum. Biz kredit almışam, qardaş, çəkləri hamısı buradadır. Bir dəqiqə çəkləri görsədim, hamısı çəkləri buradadır. Aldığım kreditim, birinci aldığım kreditini ödədiyim çəkləri. 6110 manat mən Məcidov Dövlət Rəisim olub, Beynəlxalq Bankın baş filialından kredit almışam. Ödədiyim çeklər hamısı yani normal ödəmişəm. Normaldan da yaxşı ödəmişəm. 19 ay ödəmişəm. Ən azı mənə kömək eləyəsən kreditlə bağlı. Başqa heç bir şey istəmirik. Amma sizə batıb gedirik. Bilək ki, cəhənnəm kredit köməkliyi olmalıdır.